Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində KİV-DF-nin sabiq icraçı direktoru Vüqar Səfərliyə hökm oxunub. Məhkəmənin hökmü ilə o 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Vüqar Səfərli ilə yanaşı KİV-DF-də müvafiq vəzifələri icra etmiş Nadir Məmmədov 6 il, Bünyamin İsmayılov, Ədalət Vəliyev, Bəxtiyar Fətullayev, Təhkim Xəlilov, Tilman Tahirov, Vali Horucov, Təhminə Yaqubova, Şahin İbrahimov və Namik Hacıyevə isə şərti ceza verilib. Məhkəmənin bir digər hökmü ilə Vüqar Səfərlinin Xətai rayonunda və İsmayılı rayonunda yerləşən fərdi yaşayış evləri müsadirə edilib və bank hesabına həbs qoyulub.